Salam, Mərdə Oli Radiosunun canlı efirində 96.9 FM dalğasında icmal analitik informasiya proqramı efirdədir. Siz bizi radionun rəsmi Facebook səhifəsi vasitəsilə həm də canlı olaraq izləyirsiniz. Efiri sizə jurnalist Aydan Yusif təqdim edir. Bu buraxılışımızda direktorsuz qalmış məktəblər haqqında danışacağıq. Mərdə Oli Bələdiyyəsində olan bəzi ictimai məktəblərin direktorlarının 6 illik səlahiyyət müddəti hələ 2020-ci ildə başa çatmışdı. Təhsil Nazirliyi bu ilə qədər pandemiya ilə əlaqədar olaraq direktorların seçilməsi üçün müsabiqə elan etmirdi. Ancaq bir həftə bundan əvvəl, yanvarın 22-sində direktor vəzifəsinə namizədlərin sertifikat əldə etmə prosesinə imtihan mərhələsi başladı. Direktor ola bilmək üçün 3205 nəfər namizəd qeydiyyatdan keçsə də, bunlardan yalnız 1839-u imtahanda iştirak edib, yerli təhsil resurs mərkəzində Marneol radiosuna verilən məlumata əsasən, hal-hazırda bələdiyyədə 74 ictimai məktəb var və onların hamısını direktor vəzifəsini icra edən şəxslər idarə edirlər. Ümumiyyətlə, məktəblərin direktorsuz qalması problemdirmi? Əgər belədirsə, bu məsələ təhsil prosesinə necə təsir edir? Sertifikat imtahanı hansı formatda baş tutdu? Ana dili, gürcü dili olan, gürcü dili olmayan direktor namizədlərinin bu imtahandan keçə bilmək imkanı nə dərəcədə yüksəkdir? Direktor vəzifəsinə qarşı tələbin aşağı olmasının səbəbi nədən ibarətdir? Bütün bu suallar ətrafında qonaqlarımızla müzakirəmiz olacaq bugün. Qonaqlarımıza gəldikdə isə təhsil üzrə ekspert Simon Canaşya efirimizə qoşulubdur. Onunla deməli, ümumiyyətlə bu prosesin necə baş verməsi haqqında danışacağıq. Arıqlı İctimai Məktəbinin tarix müəllimi Bulnisi Bələdiyyəsindən Haris Bayramov da bizimlə olacaq müzakirə müddətincə. Marneoli'dən isə 2 nömrəli məktəbin gürcü dili müəllimi və milli müəllim mükafatının laureatı Georgi Cavcid bizimlə birlikdə olacaq. Eyni zamanda Salam platformasından Ayhan Həsənov da öz münasibətini bildirəcək məsələyə. Əgər efirə qoşulubsa, Simon bəylə davam etmək istəyirəm, daha doğrusu başlamaq istəyirəm. Bizim deməli dialoqumuz gürcü dilində olacaq. Sinxron tərcümədə bizə Aytaç Xəlilli kömək edəcək. Odur ki, siz bizi dinləməkdə çətinlik çəkməyəcəksiniz. Muqi Salmebit və ona Simon Didimadlobarom, xart qədəsəmiz. Simon bəy, təşəkkür. Salamlayıram sizi, təşəkkür edirəm efirimizdə iştirakınız üçün. Salam, çox təşəkkür edirəm dəvətiniz üçün. Mən də verilişi, ümumiyyətən o məlumatla başladım ki, Marneoli Bələdiyyəsində hal-hazırda 74 ictimai məktəb var və ümumiyyətən həmin məktəbləri direktora yoxdur və direktorun vəzifəsini həyata keçirən başqa insanlar var. Ona görə də sualı da o yöndə etmək istəyirəm ki, ictimai məktəblər üçün direktorların seçim prosesi necə olur və bu məsələn bir spesialist və ekspert olaraq fikrinizi paylaşın. Ümumiyyətlə, qanuna görə direktor seçilən bir vəzifədir. Burada o nəzərdə tutur ki, məktəbin özü direktoru seçməlidir, məktəb şurası və bundan əvvəl isə bəlli bir prosedurlar keçməlidir həmin şəxs ki, seçimdə iştirak edə bilsin və seçilsin. Təbiidir ki, hal-hazırda Marneoli bələdiyyəsində seçilən ümumiyyətlə direktorlar yoxdur və bu onu göstərir ki, bu sistem ümumiyyətlə düzgün şəkildə həyata keçirilmir və yaxud demək ki, sistem olaraq bu işləmir və yaxud da ki, ümumiyyətlə bu sistem öz işini görə bilmir. Çünki biz burada problem nədədir? Sistema gulis xos imas rom unda monatsilə. Mədəm idarə kandidatəvi unda arseudəs imistvis rom meres qolam sherchios kandidat. İdarə sistemi bu kimi idarə sistemi onu nəzərdə tutur ki, burada namizədlər olmalıdır. Və dövlət elə imkanlar yaratmalıdır ki, kvalifikasiyasını
Həlmi, yarıqı yüksət sonunda şərbə inkişaf elətdirə bilən insanlar bu prosesdə iştirak edə bilsinlər. İndi Gürcistanda misal üçün hər hansısa bir şəxs niyə görə direktor olmaq istəməyə bilər? Ümumiyyətlə, çox az insan var idi, hansı ki, imtihan sisteminin birinci turunu keçə bildilər. Bəli, ilk odur ki, ümumiyyətlə, təbii ki, asan bir sənət peşə deyil məktəb direktorluğu və bir çox problemlə əlaqələndirilir və bu işin çoxlu çətinlikləri var. Çünki o dövlətlə əlaqədə olmalıdır, məktəb cəmiyyətlə əlaqədə olmalıdır və buna çox belə necə deyim, bilgi lazımdır, eyni zamanda səbir lazımdır, təcrübə lazımdır. İkinci önəmli mövzu isə odur ki, nəyə görə misal bu iş sistemdə problem var. Mən düşünürəm ki, dövlətin özü məktəb direktorlarını o qədər qısnayır ki, gənc və fikirlərlə dolu olan bir şəxs məktəbə getmək istəmir, administrativ bir vəzifəni götürmək üçün. Çünki məktəb üçün hər hansı bir yaxşı iş görmək üçün o, hər hansı bir siyasi şəxslərin istəklərini həyata keçirmək məcburiyyətində qalsınlar. Biz keçən seçkilərdə gördük ki, ümumiyyətlə, direktorluq vəzifəsini görən insanlar, hansılar ki, seçkidə onlara kömək etmirdilər, onları işdən çıxarıb yerinə başqasını qoydular və burada təbii ki, onlarda belə bir o zaman istək tamamilə itir ki, direktor olaraq işlərini görsünlər. Təbii ki, həmin müəllimlər hansılar ki, eyni zamanda direktorlar və direktorluq vəzifəsini həyata keçirən şəxslər birbaşa mənfi dəyərləndirirdilər, belə deyək, idarəçi partiya nümayəndələri tərəfindən. Bəzi insanlar da var ki, ümumiyyətlə, heç direktor olmaq istəmirlər, elə bir istəkləri yoxdur, yəni bunların öz istəyidir. Lakin biz Gürcüstan təcrübəsinə baxsaq, imtihan keçirilmək baxımından çox az-az keçirilirdi bu imtihanlar. Təxmini olaraq, misal, Tiflis məktəblərini götürsək, 200-dən artıq məktəb var və onu görürdük ki, həmin bir vəzifəyə 4 nəfər namizəd gəlirdi və bu prosesin demokratikliyini də belə deyək, demokratikliyini də çoxaldırdı və hal-hazırki vəziyyət təəssüflər olsun ki, elə deyil, bu siyasi görüşlərdən və siyasi oyunlardan dolayı bəzən olur ki, məktəblərə heç namizəd belə olmur, heç kəs direktor olmaq üçün. İkinci sualım belə olacaq ki, hansı halda direktor təyin edilir. Ümumiyyətlə, məktəb direktoru bir neçə halda təyin oluna bilir. İlk növbədə odur ki, ilk odur ki, əgər məktəb administrasiyası direktoru bəyənmirsə, belə olan halda dəyişikliyə edə bilər. Bəzən elə olub ki, məktəb administrasiyası istəməsə də həmin şəxsin direktorluğunun sırf namizəd olmadığından həmin şəxs vəzifədə qalmışdır. Bu, onu göstərir ki, sistem sonuna qədər demokratik qalmır. Simon Bey, siz bilirsiniz ki, 2022-ci ilə qədən bu yana təxmin olaraq 74 məktəbin, ictimai məktəbin Marneolədə heç birinin direktoru yoxdur. Sizcə burada bu nə problem yaradır? Direktor demək olar ki, var, çünki vəzifəni həyata keçirən insanların həmin
polis arçevli adamı yani. Məsuliyyətləri, cavabdehləri olur və eyni zamanda eyni işləri həyata keçirə bilirlər. Burada sistem problem odur ki, həmin insanlar seçilmiş olmurlar məktəb tərəfindən və tamamilə nazirliyə və eyni zamanda dövlətdən asılı olurlar və hesabatı da dövlətə deyək ki, hesabat verir. Məktəb cəmiyyəti burada tamamilə prosesdən qıraqda qalmış olurlar. Və təbii ki, həmin şəxslər, belə deyək ki, o öhdəlikləri, cavabdehliyi və gücü məktəb cəmiyyətindən deyil, öhdən almış olurlar. Bu, burada gördüyümüz əsas problemlərdən. Və bu qədər problema İsrail skolarının elə vitardəyə. Bilirik ki, ümumiyyətlə, Gürcistanda təhsil sistemində çoxlu problemlər var və son dönəmlərdə özəlliklə innovasiyalar yenilir və bu problemlərdən biri də odur ki, yəni, direktorlar yenilikçi addımlar atmaqdan çəkinirlər. Bizə gəl məktəb Bələrinə baxsaq, görürük ki, hər illərin böyük əkməliyyəti pulun böyük hissəsi geri qaytarır və bu onun bir göstəricisidir ki, məktəb direktoru və yaxud da ki, məktəb direktoru vəzifəsini həyata keçirən şəxs pullar hər hansı bir və yaxud da ki, həyata keçirmirlər yetərincə işlər. Və eyni zamanda direktorluğu həyata keçirən, direktor vəzifəsini həyata keçirən şəxslər, yenə dediyim kimi, yəni nazirlik tərəfindən təyin edildikdən onları dəyişmək də çox asandır nazirlik üçün. Ona görə də onlar bu vəzifəni itirməmək üçün əllərindən gələni edirlər. Lakin seçimlə olduqda, misal üçün, ümumiyyətlə, dövlət sistemimiz də bilirsiniz ki, seçimlərlə, seçimlər üzərinə qurulubda parlament seçkisi olsun, prezident seçkisi olsun və bu seçim onları birbaşa cəmiyyətin qarşısında, belə deyək, cavabdeh edir və bu cavabdehlikləri olmadıqlarına görə onlar böyük, belə, inam və güvən, belə deyək, güvənləri olmur onların cəmiyyət arasında. Bir önəmli mövzu bizim bölgə üçün çox önəmli mövzulardan biridir. Bu, dil bariyeridir. Direktor nümayəndələri üçün, direktor namizədləri üçün bu problemlə bağlı nə düşünürsünüz? Dil problemi təbii ki, əlavə bir problemdir. Müəllimlik təcrübəsi olan insanlar var, hansılar ki, dövlət dilinin problemi yaşayırlar. Təbii ki, dövlət dili çox önəmli bir tələbdir onlar üçün. Çünki bilirik ki, bütün sənədlər, bütün işlər dövlət dilində həyata keçirilir və mən də düşünürəm ki, dövlət dilinin bilməsi bir direktorun çox önəmlidir. Çünki sonradan fərqli, belə deyək, fərqli tərz əlaqələrdə sonra biz direktorlarla əlaqə qurarkən çətinlik çəkirik. Düşünürəm ki, və bu kimi kommunikasiya əlaqə problemi yaradır aramızda və bu kimi problemləri aradan qaldırmaq üçün təbiidir ki, əlaqədə də qopuluq olmamaq üçün biz bir dildə düşünürəm ki, danışmalıyıq və UKT satisiyan ziritət proxologata tavabıma. Ümumiyyətən bilirik ki, dillə bağlı hazırda ölkədə vəziyyət odur ki, dili daha çox gənc nəsil yaxşı bilirlər, lakin onlar bu kimi imtihanlarda çox elə iştirak etmirlər və bu dil problemi, yəni bizim düşündüyümüzdən daha çox problem yaşayır, yaradır direktorlarımız üçün. Sadəcə mən düşünürəm ki, bu elə olmalıdır ki, sertifikat imtihanları bir neçə dəfə yenə də düşünürəm ki, mən dil
Tələbi çox düzgün tələbdir. Məqalət sul mümdinərə o da lakin bu sertifikat alma prosesi də tam olaraq belə deyək düzgün və ardıcıl şəkildə həyata keçirilməməyi də bir problemdir ki konkurs ildə sadəcə bir dəfə həyata keçirilməsin və Mətən belədir ki, misal, əgər bu imtihandan kəsiləndə elə bir ehtimal var ki, bir neçə il ümumiyyətlə heç həyata keçirilmirdi. Belədir, son rektoruna 2014-cü ildə keçirilmişdir. Ondan bəri bu kimi imtihan bir daha keçirilməmişdir və bu problemdir. Təşəkkür edirəm, Simon bəy, düşüncələriniz üçün sonda Əlavə etmək istədiyiniz nəsə varsa? Başovi nəqizlərdən demokratik qarəmiş də. Tu əz başovi xədəvən. Onu əlavə etmək istəyirəm ki, bizə istəyirsə demokratik bir cəmiyyətdə həyatımıza davam etdirək və bu sistemdə uşaqlarımızı böyüdək və bu təbii ki, ilk növbədə məktəbdən gəlməlidir və uşaq məktəbdə görürsə, misal üçün, adicə bir direktor seçimi demək, demokratik şəkildə həyata keçirilmir və elə bir sistem yoxdur ki, bu prosesi daha şəffaf etsin. Təbii ki, onlarda bu uşaq yaşından etibarən demokratik düşüncəyə olan inam, güvən tam şəkildə olmayacaq və bizim cəmiyyətimizin inkişafı üçün də bu önəmli bir prosesdir. Düşünürəm, yəni mövzu burada sadəcə o deyil, direktor olacaq və yaxud olmayacaq. Məktəbdə bu ümumi olaraq cəmiyyətin inkişafı üçün önəmli bir mövzudur. Bu proseslə bağlı, ümumiyyətlə prosedurlarla bağlı öz fikirlərini paylaşdı bizimlə. İndi isə istəyirəm Pariz Bayramova keçid Allah Arxlı İctimai Məktəbinin tarix müəllimi Bulnisi-dən efirimizə qoşulur. Parizlə efir öncəsi söhbətimiz zamanı bildirdi ki, Bulnisi-də elə onun çalışdığı məktəbdə və bir neçə başqa məktəbdə direktorlar, yəni məktəbi direktorlar idarə edirlər, vəzifələri, direktorun vəzifəsini icra edən şəxslər deyil. Ona görə istəyirəm Parizin nümunəsində, Parizin çalışdığı məktəbin nümunəsində göz qabağına gətirək. Pariz, təşəkkür edirəm efirə qoşulduğu üçün. Axşamı xeyir. Axşamınız xeyir, izləyicilər və dinləyicilər salamlayıram və təşəkkür edirəm ki, mən dəvət etdiniz. Deməli, mən Bolnisi-də Arxlı kənd orta məktəbində, eyni zamanda Akaurta, yəni Ayurta kənd orta məktəbində işləyirəm. Bolnisi rayonunda əsasən Azərbaycanlıların tədris, Azərbaycan dilində tədris olunan məktəblərdə əsasən müəllimlərin əksəriyyəti, direktorların əksəriyyəti direktor imtihanı verməmiş və bu işin əvəz edicisidirlər. Ancaq indi xoşbəxtlikdən bu il imtihanlar oldu, imtihanlara çıxdılar. Ümid edirik ki, çoxu bu imtihanlarda uğur qazanarlar. Belə həm də yerinə düşmüşkən imtihana mən də girdim, ancaq hazırlaşmadan. Əsas problem nəyi demək istəyir? Bizim direktorlar eyni zamanda bonus yox, ümumiyyətlə Gürcüstanda olan təqribən 100 Azərbaycanlı məktəblərin direktorlarının əksəriyyəti, mən deyərdim ki, uzun müddətdir işləyirlər və təəssüf ki, Gürcüstanda müəyyən problemləri var və keçirilən testlərdən bu nəticəyə gəlmək olardı ki, əgər Gürcü dilini müəyyən bir səviyyədə bilmirsənsə, bu imtihanı uğurla verməyin mümkünsüzdür, yəni. Burada İmam bəy əsasən danışdı, deməli, 20 test olmuşdu. Bu 20 testi müəyyən qədər, belə desək, işarə eləsələr, bəlkə nələrsə ola bilərdi. Ancaq geridə qalan 80 kredit kulanın, 60 kredit kulası açıq suallardan ibarət idi. Yəni, Gürcü dilində müəyyən bir, belə desək, quiz, keyslər verilmişdi və bu keysləri açıqlamalıydın, öz müəyyən problemlər, situasiyalar verilmişdi. Və bu situasiyanın açıqlanması, orada olan problemin aşkarlanması və eyni zamanda bu problemin kandidat üçün uyğun variantının göstərilməsiydi. Ona görə də Gürcü dili bizim müəllimlərin, direktorların önündə əsas problem əslində bu Gürcü dilidir. Əgər Gürcü dilini bilsələr, həqiqətən də imtihanı uğurla verə bilərlər.
Paris, yani ümumiyyətlə direktor olmaq istədiyin üçün imtahana qatılmışdın, yoxsa sadəcə özünü sınamaq məqsədilə? Çünki biz həm də o məsələyə toxunduq ki, dili bilən gənc kadrlar üçün bu vəzifə o qədər də perspektivli görünmür və onlar hesab edirlər ki, həm gəlirdən irəli gələrək, yəni aylıq məvacibdən irəli gələrək, həm də ümumiyyətlə peşənin məsuliyyətindən irəli gələrək, vəzifənin məsuliyyətindən irəli gələrək o qədər də maraq göstərmirlər. Səndə necə idi vəziyyət? Bəli, məndə əsasən istəyirdim ki, özümü sınayam ilk başda, ki, imtihan necədir və özümü qiymətləndirəm. Və bir nüansı çatdırmaq istəyirəm sizə. Həqiqətən də təəssüf edici haldır ki, imtahanlarda əsasən gənclərə o qədər də rast gəlmədik. Əsasən tanıdığım təbii ki, Azərbaycanlılardan gənclərə o qədər rast gəlmədik. Çünki burada əsas, belə desək, prioritet maddiyyatın üzərində qurulduğuna görə və məktəblərdə direktorların maaşlarının az olduğuna görə əsasən gənclər bu sahəyə deməyək də əsasən direktorluğa yönəlmirlər. Çünki məsələn, kontingentlərə əsasən direktorların maaşları olur. Direktorların maaşı deyək ki, 300 nəfərlik məktəbdirsə, burada 500-600-ü keçmir, yəni direktorun maaşı və perspektivli və gənclər əsasən bu işdə perspektiv buna görə görmürlər. Aydındır. Bir də bu məsələyə də toxunaq, yəni bir təhsil işçisi kimi sənin fikrin maraqlıdır. Məktəbin direktorun deyil də onun vəzifələrini icra edən şəxsin idarə etməsi ümumiyyətlə təhsil prosesinə necə təsir edir? Belə desək, Aydan, şəxsin, əsasən şəxsin, şəxsi, direktorun şəxsi keyfiyyətləri önəmlidir. Nəyi ki, imtihanın verib verməməyi. İmtihanı verməyi, əvəz edici və ya direktor olmanın o qədər də bir əhəmiyyəti yoxdur əslində. Təbii ki, yaxşı olardı ki, imtihanı vermiş olsun, qanunlardan xəbəri olsun təbii ki, bu öz yerində. Ancaq imtihanı verib də sertifikatı almış, ancaq liderlik keyfiyyəti olmayan insanların imtihanı verməmiş, ancaq liderlik keyfiyyəti olan insanlardan o qədər də böyük bir fərqi yoxdur. Yəni, efirdən əvvəl bir neçə müəllimlə söhbət elədim məndə. Onlar qeyd edirdilər ki, sadəcə olaraq vəzifəni icra edən şəxslər adətən hesab edirlər ki, onlar müvəqqəti olaraq bu işi yerinə yetirirlər. Ona görə də o qədər məsuliyyətlə yanaşmırlar və yəni, məsələn, 6 illik seçilmiş bir insan olsa, o müəyyən bir stabillik hissi olar və daha yaxşı təsir edər bu ümumi prosesə. Bax, bu baxımdan soruşuram yəni. Ha, o baxımdan. Təbii ki, o məsələdə müəllimlər haqlıdırlar təbii ki, artıq özünə müəyyən bir missiya təyin edər və bu missiyaya uyğun olaraq məktəbi də inkişaf elətdirər. Düzdür, həqiqətən də əvəz edicilər o qədər böyük bir qism, belə desək, ciddi yanaşmırlar. Amma bu əvəz edicilərin əksəriyyəti, Aydan xanım, keçmişdə direktor olmuşlardı, yəni imtihanı sadəcə olaraq bu, belə desək, direktorluq statusu düşdükdən sonra keçmiş direktorlardır bugün əvəz edicilər. Yəni, elə direktorlar var ki, belə desək, normalda 6 il olaraq 2 dəfə arda-arda seçilər direktor, amma tək Azərbaycan dilli məktəblərdə deyil, gürcü və ya qeyri-gürcü məktəblərin hamısında direktorlar var ki, hansı ki 20 il, 25 il, 30 il və ya daha uzun müddətdə məktəbləri idarə edirlər. Bunların çoxu bu indiki dövrdə əvəz edicidir yəni. Yəni, belə götürəndə əvəz edici ilə direktorun arasında elə bir ciddi fərq yoxdur demək olar, eləmi nəticə çıxarda bilərik? Mənim subyektiv fikrim belədir, bəli. Aydındır. Təşəkkür edirəm, Fariz. İndi istəyirəm Görgübəyə keçid alaq, yenə gürcü dilində davam edəcəyik və Aytac tərcümədə bizə kömək edəcək. Görgi müəllim də imtihanında iştirak edibdi, ondan da soruşmaq istəyirdik. İmtihanın ümumiyyətlə çətinlik səviyyəsi nə dərəcədə idi və o necə düşünür? Moqi, salam növbət vədənə, Görgi. Görgi bəy, salamlayıram sizi. Təşəkkür edirəm bu mövzunun müzakirəsində inkişaf iştirakınız üçün. Bildiyim qədərinə siz özünüz də direktorluq imtihanında iştirak edirdiniz və onu da bilirəm ki,
Ondan əvvəl də siz bu prosedurları keçmişsiniz direktorluq sertifikatı almaq üçün və ona görə də maraqlanıram ki, nə kimi sistemik problemlər görürsünüz bu mövzu ilə bağlı bu? Kesmik çemik mi? Diye. Ümid edirəm səsim eşidilir. Axşamınız xeyir. Bir daha salamlayıram hər birinizi. Ayda xanım sizin izləyicilərinizi də salamlayıram. Və dinləyicilərimiz də və təşəkkür edirəm bir daha dəvətiniz üçün. Bu prosesə gəldik. Mən bu direktorluq seçimi belə deyək, prosedurlarının ilkin belə deyək, addımı olan bu imtahanlarda dediyiniz kimi inkişaf edirdim və sizinlə onu paylaşacağım. Ümumiyyətlə, hansı boşluqları, hansı problemləri görürəm. Eyni zamanda çalışacağım ki, imtihan vermə prosesini də sizə qısa bir şəkildə deyim. Ümumiyyətlə, problemlərin bu bizim qarşılaşdığımız problemlərdən, yəni siz qeyd etdiniz ki, Marneuli bələdiyyəsində ümumiyyətlə 74 məktəbin hər birində direktor yerinə onun vəzifəsini həyata keçirən demək ki, şəxslər var və bundan əvvəl qonağımız da qeyd etdi ki, bu problemi həll etmək ümumiyyətlə çox güclü və dərin dəyişik, sistemik dəyişikliklər tələb edir. Ümumiyyətlə, bu imtihan demək olar ki, deyə bilərəm ki, ümumiyyətlə, belə nəğz etibarı ilə o dərəcədə də çətin də deyildi və o dərəcədə asan da deyildi. Ümumiyyətlə, mən belə deyək ki, yetərli təcrübə və kompetensiya bilik gərəkdirir ümumiyyətlə burada qeyd olunan çalışmaları yazmaq və imtihanla uğurlu keçmək üçün. Düşünürəm ki, mənim dəyərləndirməm odur ki, yetərincə, belə deyək, böyük həcmli imtihan idi, ümumiyyətlə, həcm baxımından və qeyd olunan orada testlər və yaxud da ki, suallar fərdin bu mövzudakı bilik və təcrübələrini ortaya qoymağı üçün yetərincə, yetəri niyə malik idi. Özəlliklə onu qeyd etmək istəyirəm ki, o imtihanlarda iştirak edə biləcək dərəcədə bilgisi, Marneuli-də hal-hazırda fəaliyyət göstərən və yaxud da ki, direktor olmaq istəyən müəllimlər hansılar ki, mən tanıyıram, hansılar ki, çox təcrübəlidirlər, çox ağıllıdırlar, çox öz işlərini düzgün bilirlər. Onlar üçün də, onlar üçün dil baxımından çox çətin olardı deyə düşünürəm. Hal-hazırda bizim Marneuli bələdiyyəsində direktor vəzifəsini həyata keçirən şəxslər var, hansılar ki, ola bilsin gürcü dilini bilmirlər, dövlət dilini bilmirlər, ali səviyyədə və dil bilikləri gündəlik ünsiyyət səviyyəsindədir və bu onların bu biliyi, onların gündəlik işlərində onlara problem yaratmayacaq dərəcədə bilirlər. Onlar üçün təbii ki, imtihandakı lazımlı
bilgisi çəkin idi. Arçeuli Arçeuli direktoru Arçet Kolaşı aradı. Buna görə də buradan irəli gələrəkdən hal-hazırda elə bir reallıqla qarşı-qarşıya gəlmişik ki, Marnioli Bələdiyyəsinin 74 məktəbinin heç birində seçilmiş direktor yoxdur. Mən dövlət, ümumi dövlət səviyyəsində gördükdüm. Təhsil naziri. Աղինիշնա ասևերոմ ես ենոբրիվի կարգովուլի սիրթուլի Təhsil Nazirliyi tərəfindən də belə deyək ki, qəbul olundu ki, ümumiyyətlə bu imtihanın sistem olaraq çətin idi və ümumiyyətlə özəl olaraq qeyd olunubdur. Marnioli Bələdiyyəsi ümumiyyətlə bu dil bariyeri mövzusu problemlərdən ən önəmlisi biridir və bu bir neçə dəfə qeyd olunmuşdur. Siz qeyd etdiniz, Görgü bəy, ümumiyyətlə biz Simon Bey de danıştı bu mövzudaki ümumiyyətlə direktor olmaq, direktor vəzifəsini kazanmaq istəyən şəxslərin sayı da çox az idi, belə deyək. Sizcə bu, siz bunu nə ilə açıqlayardınız? Yəni, bu kimi hal, ümumiyyətlə bu vəziyyət sizcə necə təsir edir ümumi təhsil sisteminə? Bu, həmin direktorluq işini fəaliyyətini həyata keçirən şəxslərdə o, belə deyək, rahatlığı yaradırmı ki, üzərində işləmədən bu işi həyata keçirsinlər? Düşünürəm ki, bu təbii ki, problemli bir vəziyyətdir. Ümumiyyətlə, cəmiyyətdə belə bir... Düşüncə var ki, məktəbdə, məktəblərdə, misal üçün, insanlar var ki, ümumiyyətlə, idarə sistemində iştirak etmək istəyirlər. Buna da öz bu idarə sistemində iştirak etməyə bir neçə faktor belə deyək ki, təsir edir. Ümumiyyətlə, belə dəyərli bu istəkləri olan insanlar nə qədər demokratik düşüncəli və azad insanlardırlar və ümumiyyətlə sistemin özü, direktorluq vəzifəsinin özü nə qədər həqiqətən belə deyək müstəqil bir vəzifədir. Təəssüflər olsun ki, ümumiyyətlə qanunla direktorların və məktəb administrasiyasında iştirak edən şəxslərin birbaşa siyasi iştirakı və açıq şəkildə siyasi görüşlərin paylaşmağı belə deyək, hətta qanunla qadağandır. Təəssüflər olsun ki, bu, ümumiyyətlə, bu qanun da tam olaraq qorunmur. Burada sual odur ki, bu proses ümumiyyətlə nə dərəcədə azaddır hər hansısa bir təsirlərdən, qıraqdan? Romelime opozisiyuri partiyadan sakrebuloşi. Qagigiyyət təsəti ürünün. Magalitət politikuri partiya girçidən. Belə bir şey heç eşidibsizmi ki, hər hansısa bir, belə deyək, müxalifət partiyana nümayəndəsi olan hər hansısa bir şəxs, belə deyək ki, məktəbdə direktor vəzifəsi üçün və yaxud da ki, direktor vəzifəsini həyata keçirən şəxs olaraq seçilsin. Mən ümumiyyətlə eşitməmişəm belə bir şey, ona görə də direktorların seçimi təəssüflər olsun ki, siyasi düşüncələrindən irəli gələrək olur və bu halın özü də deyə bilərik ki, çox şeyə bizə göstərir.
Bəli, texnik olaraq əgər direktor imtahanına və seçiminə gəldikdə siz burada nə kimi problemlər görürsünüz? Çünki siz özünüz bildiyiniz kimi əvvəl də iştirak etmişdiniz, indi də iştirak etmişsiniz və dəyərləndirməniz necə olacaq? Ümumiyyətlə, qaydalar və prosedurlar ola bilər ki, 50 fərdlər düzgün olmasın və yaxud da ki, qəbul olmaz olsun, lakin mən düşünürəm ki, ümumiyyətlə, orada qaydalarda problem, ümumiyyətlə, burada əsas boşluqlar yanaşma ilə bağlıdır. Hal-hazırda sadəcə Marmolidə deyil, ümumiyyətlə, Gürcistanda direktorun yerinə onun işini həyata keçirən, vəzifəsini həyata keçirən başqa şəxslər varsa və bu problem sadəcə Marmoliyə aid bir problem deyil. Bu, ümumiyyətlə, bu hal onu göstərir ki, ümumiyyətlə, bu qaydaya olan yanaşma bir mənalı deyil və problemlidir. Ümumiyyətlə, necə olur? Bundan sonraki imtihanlardan sonraki proses necə olur? Belə deyək, təqdim etmə və yaxud da ki, imtihanı keçən şəxslərin sonradan işlə təmin olunması nə dərəcədə, belə deyək, düzgün şəkildə həyata keçir? Bu proses nə qədər azad və müstəqildir? O, yəni, heç kim, belə deyək, bu proses tam şəkildə şəffaf keçirilirmi? Burada suallar mənim suallarım ümumiyyətlə bu yöndədir. Ola bilsin ki, dediyim kimi, qaydaların özündə hər hansısa bir problem olmasın və problem olmasın qaydaların özü və qaydadan qıraqda mövzular daha problemli olsun. Hansılar ki, biz tam şəkildə belə deyək ki, görə bilmək. Necə düşünürsünüz, yəni necə dəyişməlidir bu yanaşma və bu proses necə olmalıdır? Siz bildirdin Simon'da ki, qaydalar əvvəlcədən yazılmışdır ki, təqdim etmə necə olmalıdır, seçim prosesi necə olmalıdır, lakin fakt odur ki, bugün fakt ondan ibarətdir ki, məktəblərin böyük əksəriyyətində direktor yoxdur. Lakin bu vəziyyəti indi biz vəziyyətin belə olmasını qaydaları mı günahlandırmalıyıq? Əgər hal-hazırda məktəblərin çoxsunda direktor yoxdursa, düşünürəm ki, burada günahkar o şəxslərdirlər ki, hansılar ki, bu prosesdə iştirak edirlər və yaxud da ki, iştirak etmirlər, qarşı gəlirlər və yaxud da ki, hər hansı bir problemlər törədirlər bu prosesin düzgün şəkildə həyata keçirməyinə. Burada mən sadəcə öz düşüncələrimi paylaşmıram sizinlə və burada mən qeyd edirəm sadəcə hal-hazır ki, vəziyyəti, reallığı ki, məktəblərin böyük əksəriyyətində yoxdur direktor. Bu, düşünürəm ki, qaydaların problemi deyil. Qaydalar öz-özlüyündə heç nəyi həll etmir. Çünki belə olursa onda qaydaları alan insanlardır günahkar. Düşünürəm, ümumiyyətlə, düzünü desəm, mən hal-hazırda bizim əlimizdə olan, belə deyək, ölkəmizdə olan təhsil sistemini o dərəcədə də bəyənmirəm. Mən düşünmürəm ki, yəni, əgər düşünmürəm ki, bir neçə il içərisində də bu yöndə nəsə dəyişikliklər olsun və belə deyək, inkişaf olsun. Çünki hal-hazırda Gürcistandakı təhsil sistemin valideynlərindən haqlarını elə əllərindən alıb ki, ümumiyyətlə, bu prosesdə iştirak etsinlər və öz övladlarının təhsil almağı prosesində iştirak etsinlər. Ümumiyyətlə, qərarlar bağlı qapılar arasında kabinetlərdə həyata keçirilir. Ona görə də bəlli amma ümumiyyətlə, valideynlərlə bağlı
dedi ki, net regulasyonlar ve kayda kanunlar da onlara icazə verir ki, bu prosesdə iştirak etsinlər. Əgər düşünürəm ki, məktəb şurası məktəb şurası tərəfindən seçilsəydi direktorlar, bəlkə də nəsə dəyişikliklər ola bilərdi. Təəssüflər olsun ki, hal-hazırdakı vəziyyət ondan ibarətdir ki, ümumiyyətlə bizim bu sistem təhsil şagirdlərə tam olaraq o imkanı yaratmır ki, öz inkişaf etsinlər və keyfiyyətli təhsil alsınlar. Hal-hazır ki, vəziyyət, yəni o... Seçkilər də düzgün şəkildə keçirilmir. Ümumiyyətlə, məktəblərin içərisindəki bu şuralar da çox düzgün şəkildə keçirilmir. İdeya, fikir olaraq bu şura, məktəb şurası belə deyək, müəllimlər, valideynlər və şagirdlərdən yaranan onların əlaqələrini belə deyək, regulasiya edən bir şuradır və qayda odur ki, ümumiyyətlə, direktoru həmin şura seçməlidir. Gəlin, baxaq, axtaraq elə bir məktəb və yaxud da ki, fərqi yoxdur, Marneoli olsun və yaxud da Gürcüstün Ümumi Gürcüstanda elə bir məktəb tapa bilmərik hansının ki, direktoru həmin bu şura tərəfindən seçilmiş olsun. Ümumiyyətlə, bu şuranın formal formal şəkildə işləyir, yəni real olaraq hər hansısa bir iş həyata keçirilmir və bu formal işlərdə şagirdləri də belə deyək, bu işə qoşublar. Görgü bəy, aydındır, təşəkkür edirəm, əlavə etmək istədiyiniz fikirləriniz varsa xayiş edirəm, əlavə edərsiniz. Təşəkkür edirəm sizə, uğurlar arzu edirəm şəxsən sizə, izləyicilərinizə, dinləyicilərinizə. Və arzu edirəm ki, bütün məktəblərimizin ləyaqətli, profesional, peşəkar və təcrübəli direktorlar, liderlər olsun. Bir, təbii ki, belə profesional direktorlarımız var və istəyirəm ki, onların səhəlləri liderlər olsun. Gürcü dili müəllimi Görgü bəy də imtihanlarda iştirak edirdi. O imtihanların çətinlik dərəcəsində və ümumiyyətlə prosesin nə dərəcədə problemli olmasından danışırdı. İndi isə Ayxan Həsənova keçmək istəyirəm Salam platformasında. Salam platforması təhsil sahəsində mövcud olan bir sıra məsələlərin gündəmə gətirilməsi üzrə bir sıra layihələr həyata keçirdi ötən illərdə. Ayxan, xoş gördük. Axşamın xeyir, təşəkkür edirəm efirə qoşulduğunuz üçün. Axşamınız xeyir Aydan, mən təşəkkür edirəm dəvətiniz üçün. Səsim ümid edirəm ki, yaxşı eşidilir. Bəli, eşidilir, səs çox yaxşı eşidilir. Ayhan, bizim qonaqlarımızı dinlədin, istərdim bir cəmləşdirək səninlə birlikdə onların düşüncələrini ümumiyyətlə Gürcüstan üzrə, ümumi Gürcüstan üzrə məktəblərin direktorsuz qalması məsələsi aktual bir problem olaraq illərdir var. Hələ 2018-ci ildə bununla bağlı mən şəxsən özüm də bir material hazırlamışdım iFact üçün, ondan sonra illər keçdi və bugün biz görürük ki, sadəcə Marneolin nümunəsini götürsək, görərik ki, bələdiyyədə mövcud olan heç bir məktəbdə direktor mövcud deyil. Bunun nə dərəcədə mənfi və müsbət təsirləri var, bu haqda danışdılar qonaqlarımız. Sənin düşüncələrin maraqlıdır. Ümumiyyətlə, necə düşünürsən, direktor vəzifəsinin, belə deyək, o qədər də önəmsənilməməsi və onun yerinə direktorun vəzifələrini əvəz edici şəxsin həyata keçirməsi, bu bir növdə sənin fikrincə elə hakimiyyətin maraqlarına xidmət etmir. Yəni, qonaqlarımız da qeyd etdi ki, daha az müstəqil olurlar öz qərarlarında belə olanda. İlk növbədə izləyicilərinizi, dinləyicilərinizi salamlayıram Maydan və
Qonaqlarımız fərqli-fərqli mövzulara toxundu. Sistemin roluna, imtihanların çətinliyi, bu istiqamətdə imtihanın verilməsi istiqamətdə mövcud olan problemlərə, yenilə istəyin olmamasına və perspektivin olmamasına bağlı. Sistemin rolundan başlayaq problemlərdən. Təsvir olsun ki, illərdir bu məsələ çox tez-tez siyasiləşdirilir və resurs center və elə də nazirlik tez-tez problemi problemli mexanizmlərlə direktorlarını nəzarətdə saxlamağa çalışır. Bunlardan arasında ən aktualı da elə direktorlar yox, elə icraçısı olaraq təyin etməkdir və illərdir gördüyünüz ki, Gürcüstanda çox yayılıb və çox yaxşı da işləyir, belə deyim, hakimiyyətin xeyrinə. Bu tipli praktikadan irəli gələrək isə ali təhsilli və gürcü dilli belə deyim, müəllimlər perspektiv tapa bilmir və nə direktor vəzifəsinə, nə də ümumiyyətlə müəllimlik vəzifəsinə təyin ola bilmirlər. Niyə, yəni sistem üçün nədir bu, nə verir bu formada vəzifə icraçısı olaraqların təyin olunmağı? Bir odur ki, onların əllərində nə qədər ağır reallığı danışmaq düşünürəm ki, həmişə ağır da olsa hər şeyin öz adını qoymaq daha düzgündür. Əgər düzgün az qoymasaq heç vaxt heç bir kritikadan irəli gedə bilmərik. Düşünürəm ki, bir əsas məsələ odur ki, həmin direktorlar və vəzifə icraçı şəxsləri, dövlət, siyasət və partiyalar ümumiyyətlə hakimiyyət olaraq bir növ, belə deyim, kozer olaraq saxlayır. Seçicilər də resurs olaraq istifadə edir. Siyasi istifadə etmək fərqli-fərqli, belə deyim, formalar var. Təbii ki, seçici kampaniyalarında, akidasiyalarda istifadə edirlər. Çox vaxt bildiyin kimi, çox geniş aylıq bu praktikada müəllimlər çox vaxt seçici komissiyasının üzvü olur və seçicidə bəzi saxtalaşdırma proseslərinə qoşulurlar. Qədər, belə deyim, bunu qeyd etmək ağır olsa da təəssüf ki, reallıq bundan ibarətdir. Və real direktor funksiyasını yerinə yetirəcək şəxslərin yəni, sistemə lazım deyil. Bildiyiniz kimi, məktəbin avtonomiyası prinsipi var, hansı ki, məktəb öz daxili qərarlı özü verə bilir və direktor səlaxsı ki, məktəblə əlaqədər bir çox eşidirsiniz mi Aydan səsini? Bəli, Ayhan, məktəblərin avtonomiyası məsələsinə toxunardın zəhmət olmasa səsin eşidilmədi bir müddət. Bildiyiniz kimi, məktəbin avtonomiyası məsələsi çox vacibdir və İndi gəlir, bəli, avtonomiya məsələsi. Direktor vasitəsilə özü verə bilir həmləri. Bilmirəm, internetim yaxşıdır əslində, niyə belə problem yaranır, ancaq və bundan irəli gələrək, bu prinsipdən irəli gələrək, məktəblərin avtonomiyasının prinsipini qoruya biləcək direktor, yəni qərarları azad şəkildə, heç bir siyasi motivi olmadan, belə deyim, subyektiv olmadan özü verə biləcək şəxslər demə lazım deyil. Və bu kimi, belə deyim, direktorların nəzərdə saxlanması prosesində elə onları vəzifə icraçısı olaraq təyin etmək əsas funksiyalardan biridir. Direktor yoxda, direktor icraçısı olaraq saxlayırlar və onu fərqli formada təzyiq edərək, hətta təhdid edərək öz istədiklərini və siyasi motivlərini həyata keçirdirlər. İkinci məsələ, yəni bu təbii ki, bəzi sistemlər var və indi mövcud olan imtihan sistemi, istəyirəm buna da toxunum, çətinliyinə Hansbert'də danışdı bu mövzuda. Bir, bu hardan gəldi bu ideya və bu imtihan metodu, düzdür mü? Yəni, bir şey öz-özlüyünə ya. Kürdistanın bildiyi kimi daxili qanunvericilikdən, elə də Avropa standartlarından irəli gələrək götürdüyü öhdəliklər var. Ancaq ki, bu Avropa, belə deyim, hər bir mövzuda Avropa standartlarına yaxınlaşdırmalıdır ölkədəki sistemi. Və real ibarətdir ki, bugün Kürdistanda olan direktorların heç bir direktor standartlarını ödəyə bilmir təəssüf ki, nə kompetensiyasından, nə də ki, lazımı digər, belə deyim, instrumentlərlə, qanunun biliyi olsun və s. analitik düşüncə olsun və s. Buna görə də Avropa standartlarından qoyulan öhdəliklə bunlar artıq bir sistem qurmalı idi, hansı ki, bu öhdəlikləri ödəyə biləcək şəxslər direktor olaraq təyin olunmalı idi. Və elə də oldu və ona görə bugün imtihan, belə deyim, bu qədər. Çünki imtihanda artıq sadəcə sən tutaq ki, müəllimisən, fizika müəllimisən, gir, məsələn, sən coğrafiyadan, fizikadan suallar gəlmir. Səndən tələb edir analitik düşüncə, səndən tələb edir
araştırma düşüncesi senden tələb edir, mövzuları ətraflı potensialı, fərqli fərsi perspektivlerden baxma, belə deyim, qabiliyyəti eyniyle qanuni bilikler tələb olunur. Təbii ki, bütün qanunlar yox, cinayet məcəlləsini və s. digər qanuni biliklerin hamısını tələb etmirlər. Minimal səviyyədə, hansı ki, diskriminasiya faktı olduqda xalq müdafiəsinə müraciət etmə mexanizmlərini bilməlidir. Ümumi təhsil haqqında Gürcüstan qanunvericiliyinin tələblərini bilməlidir, etika məcəllələrini bilməlidir, nə təqdirdə, nə hərəkət etməlidir. İlk növbədə direktor onları bilməlidir ki, və konstitusiyanın təməllərini bunları tələb edir. Və eyni iş düşüncə qabiliyyəti tələb edir. Və təbii ki, bu da avantajlardır. Mən düşünürəm ki, bu imtihan özü nə ki tələb edir, çox yaxşıdır. Sadəcə problem nə imtihanda, nə də seçilmə strukturasında deyil. Problem sistemdədir. Yəni, əgər sistem azad deyilsə və seçilən şəxs nə, belə deyim, hansı yolla da seçilir, seçilsin, sonunda sistem o şəxsi məcbur edir ki, ona tabi sonunda, belə deyim, bir növ əzməyə çalışır sistemin içində o şəxsi. Yəni, problem İki il idi ki bu deməli direktorların seçilməsi müsabiqəsi elan olunmurdu nazirlik tərəfindən və buna səbəb olaraq pandemiya göstərilirdi. İndi də ilkin mərhələ artıq arxada qaldı və biz qeyd elədiyimiz kimi yəni olduqca az insan maraq göstərdi bu yəni qoşuldu imtihanlara. Ümumiyyətlə bu proses özü onu göstərir ki nə ilə necə nəticələnsə də problem öz həllini tapmayacaq. Deyə bilərikmi ki, daha çox formal xarakter daşıyır ki, hə, biz müsabiqəni elan etdik, amma insanlar qatılmaq istəmədilər və bu qatılmaq istəməmənin arxasında duran faktorların aradan qaldırılması necə həyata keçirilə bilər? Düzdür, Təhsil Nazirliyi dəfələrlə məsələ istəmişik bu mövzularla bağlı və bildiyiniz kimi təhsil, Parlamentin Təhsil Komitəsi bu yaxınlarda bir mövzu üzərində belə edilmə həyata keçirdi və biz də öz fikirlərimizi bildirdik və onlardan bir məsələsi idi və mən bugün danışdıqlarımın çox böyük əksəriyyətini orada da qeyd təhsil komitəsinin sorğusunda. Yəni problem sistemdədir və heç vaxt sistemdə olan individlər getdiyi müddətdə o sistemini bərkimiş sistem heç vaxt dağılmır və əgər sistemli dəyişikliklər olmasa bu problemlər heç vaxt aradan qaldırılmır. Təbii ki, bunların çox 95% bu proses formal xasiyyət daşıyır. Və bir növ, belə deyim, gözə toz üfürmək kimi bir şeydir ki, bu, hə, biz, belə deyim, düşündük, belə bir metod seçdik, valideynləri prosesə daxil edirik, müəllimləri seçmə prosesinə daxil edirik, imtihanlarla kompetensiyasını yoxlayırıq və s. və s. Seçildikdən sonra yenə həmin şey olur. Yəni, ora təyin olunan şəxs yenə də azald olunur, yenə də sistem həmin şəxsi əzir, yenə də siyasi motivində istifadə edir, resurs olaraq istifadə edir, seçicilər prosesində agitasiyaya qoşur və s. və s. Bütün bu problemlər birlikdə hamısı, belə deyim, sistemin təməlindən əmələ gəlir və sistem düzgün oturulmuşsa və problemlər sistemdədirsə, konkret individlər o sistemə o qədər də təsir edə bilmir, yəni konkret individlərin dəyişmək. Nədər həll olunmalıdır bu problem? Və gənclər, deyinmək istəyirəm, gənclər niyə perspektiv görmür bu mövzuda? Bir, necə həll olunmalıdır? Həll olunmalıdır ki, sistemli dəyişikliklər olmalıdır, güclü reformlar olmalıdır, resurs sentrin azadlığı, təhsil, yəni reyirli səviyyədə elə hiss olunur ki, resurs sentrin daha çox, belə deyim, hüquqlar və kompetensiyası var, nəinki Təhsil Nazirliyinin və Təhsil Resurs Sentri Təhsil Nazirliyinə yox da Təhsil Nazirliyi elə bir resurs sentra tabidir. Elə bir, belə deyim, bir təsirat yaranıbdır bu dəqiqə, belə deyim, Gürcüstan reallığında. Ona görə bu hüquq mexanizmlərinin və səlahiyyət və kompetensiya mexanizmlərini ciddi şəkildə bir-birindən ayrılma prosesi olmalıdır və hər kəs öz kompetensiyasını yerinə yetirilməlidir və o gürcülərin upleba moslebis qadama deba, yəni öz hüquq və səlahiyyətlərini keçmək ehtimalları minimuma düşürülməlidir. Monitoring xidmətləri və monitoring mexanizmi gürcü şəkildə istifadə olunmalıdır və sadəcə belə deyim,
resurs sentrdən yox, elə təhsil nazirliyinin resurs sentrə, təhsil nazirliyinin məktəbə, xalq müdafiəçisinin ümumiyyətlə bu prosesə təhsil nazirliyinin zedam parlamentin zedam xodvilobis deyilən bir funksiyası var. Hansı ki, nagi deyirlər, götürülən qanunların həyata keçirilmə prosesini öyrənir və onlar yoxlanmalıdır ki, bu biz götürürük düzdür qanunları, hə bu qanunlar nə qədər həyata keçirilir və ümumiyyətlə həyata keçirir ya yox, bunu öyrənməlidir. Problemlər hardadır? Yəni belə deyim, canlı proses olmalıdır. Həmən bu reformu etdim, qutardı. Elə yox. Bu reformu edirlər, müəllimlərə gedib və müəllimlər o reformu həyata keçirənə qədər başqa bir reform edirlər və təzədən o gedir. Və bu proses heç vaxt dayanmır və köklü bir sistem yaradıla bilmir. Digər bir mövzu gənclər niyə perspektiv görmür? Niyə perspektiv görmür bu məsələdə? Məncə, efirdən əvvəl bir müəllimlə telefon danışığımız oldu, qeyd elədi ki, həqiqətən bir məna görmürlər direktor vəzifəsinə, yəni bu imtahanlara hazırlaşmaqda və yaxud da seçkilərə qatılmaqda. Çünki hal-hazırda yəni baş müəllim olaraq bir iki məktəbdə çalışıram və əgər direktor olaramsa onun yarısını qədər məvacib alacağam və sadəcə bir məktəbdə çalışmalı olacağım və üstəlik də qat-qat artıq məsuliyyətim olacaq. Bax bu haqda hətta oradan da sənin fikirlərin də maraqlı, nə düşünürsən, nələr dəyişməlidir? Məncə sual elə qoyulmamalıdır ki, gənclər bu işdə niyə perspektiv görmür? Məncə sual, düzgün sual budur ki, gənclər niyə perspektiv görsün bu reallıqda direktor olmaqda? Bir, aylıqları qat bə qat daha az olur, bəlkə də sizin, yəni sənin də dediyin perspektivdən irəli gələrək. İki qat, hətta bəlkə də 10 qat daha çox təzyiq altındadırlar. İstədi, istəmədi, siyasətlə maraqlandı, maraqlanmadı, öz maraqlarından irəli gələrək şəxsi siyasətə qatırlar, siyasi motivlərində istifadə edirlər. Təzyiq digər müəllimlərə təzyiq etmək üçün həmin direktorları istifadə edirlər və digər bütün fərqli proseslər, hansı ki, belə deyim, hakimiyyətin yerində və ümumiyyətlə xalqın səsini udmaqda, belə deyim, perspektiv və mexanizm yaradır. Bütün hər bir şeydə istifadə edilmə potensialı var bu şəxslərin və bu reallıqda gənclər təbii ki, perspektiv görən deyil. Plus, başda duran şəxslər olduğu müddətcə, həmin şəxslər, yəni bu qədər subyektiv olduqları müddətcə, yeni gənclərin və gürcü dilli gənclərin o səlahiyyətə gəlmə ehtimalı çox azalır. Gənclər baxmayaraq ki, universiteti bitirirlər, gürcü dilini mükəmməl səviyyədə bilirlər, direktor olaraq təyin oluna bilmirlər. Bu yeni təhsil metodlarına, təhsil sistemini və ümumiyyətlə direktor necə olmalıdır və bu məktəbin avtonomiyası prinsipi necə qorunmalıdır, onu bilən şəxsləri sistem təyin etmir məktəbə. Çünki lazım deyil, gənclər avtomatik olaraq məktəbdə işlə təyin oluna bilmədikləri üçün direktorluğa gedən yolla onlar üçün həmişə bağlı qalır. Və gənclər bu işdə perspektiv görmürlər. Mən bu qədər təzyiq altında durmaqdansa, iki məktəbdə işləyərəm, dərsimə girərəm və iki qat bəlkə də daha çox aylıq alaram. Bu mənim üçün daha, belə deyim, daha optimal yoldur. Nəinki bu qədər təzyiq altında və bu qədər, belə deyim, qınaq obyektinə çevrilərək iş belə deyim, söz eşidirəm. Düzdür mövzumuzda. İmtahanların çətinliyi mövzusuna toxunduq, sistemi mövzusuna toxunduq, istəyin olmaması mövzusuna toxunduq və bir əsas mövzu, hansı ki, istəyirdim, belə deyim, toxunum. Mən Təhsil Nazirliyindən açıq informasiya istəyəndə ki, neçə məktəb var və ümumiyyətlə neçə direktor fəaliyyət göstərir bunda. QMO kartli regionunda demək olar ki, ümumiyyətlə direktor vəzifəsini özü həyata keçirən şəxslər çox azdır. Və bu direktor imtahanında sertifikatların verilməsi prosesində şəxslərin, belə deyim, girməsi və kəsilmə ehtimalı çox yüksək. Düzdür, çətinliyinə söhbət etdik bəyək. Və sizin indi Radio Marneolunun xəbərini də oxudum ki, orada birdən artıq problemlər səslənmişdi ki, əksəriyyəti deyirdi xəstəyə, məksəriyyəti deyirdi hazırlaşmaq lazımdır. Hazırlaşmaq qismində tamamilə razıyam ki, hər imtihan üçün hazırlaşmaq lazımdır və hər imtihanın özünə görə çətinliyi var. Ancaq siz də əlbəttə düşünürəm ki, mənlə razısınız ki, o xəstəlik məsələləri çox vaxt, belə deyim, sadəcə ağla gələn ilk bəhanədir və onu səsləndirirlər çox vaxt. Yəni, mövzu bundan ibarətdir ki, bəli, imtihanların özünün çətinliyi. Bunun özü də oradan qaynaqlanır ki, insanlar o qədər də maraqlı deyirlər, bəli. Bəli, maraqlı deyirlər və plus direktor, yəni Gürcüstan reallığında və standartları ödəyə biləcək
və direktor olmalı olan şəxs həqiqətən o imtihanı keçməli və o imtihanda o kompetensiyanı göstərməlidir. Əgər bir direktorun hüquq və azadlıqlardan və o qanunvericiliklərdən minimal səviyyədə məlumatı yoxdursa da, bugün biz ərkən nikah mövzusuna aktual olaraq danışırıq. Düzdürmü ki, qız qaçırma hadisələrində, ərkən nikah hadisələrində heç vaxt direktordan nə xalq müdafiəçisindən nə lazımi orqanlara məlumat getmir. Bunların hamısı bir də bir qanunda yazılır. Direktor nə etməlidir bu vaxt və şəxs onu bilmirsə, direktor onu bilmirsə və ən əsası məktəbin avtonomiyası, yəni məktəblərin avtonomiyası prinsipini qoruya bilmirsə də, o direktor funksiyasını ödəyə bilmir deməkdir. Və bütün problemlər burdan qaynaqlanır. Əslində bu imtahanı verməlidir o şəxslər və o kompetensiyanı göstərməlidirlər ki, mən həqiqətən, belə deyim, layiqəm o vəzifəyə. Ancaq heç vaxt yadımızdan çıxarmamalıdır ki, bu şəxslər oraya təyin olunsa belə, bu kompetensiyanı ödəyən şəxslər oraya təyin olunsa belə, sistem dəyişmədiyi müddətcə və sistemli reformlar həyata keçirilmədiyi müddətcə, o başda duran şəxs o imtahandan 100 də alsa, heç bir şey dəyişən deyil və reallıq olduğu kimi qalacaq. Təşəkkür edirəm Ayhan. Minnətdaram, Ayhan Həsənlini izləyir və dinləyirdiniz. Yekun olaraq o etirimizin bugünkü müzakirəmizi belə deyək yekunlaşdırdı. Salam platformasının nümayəndəsi. Bəli, razıyam Ayhanla, bir sıra məqamlar həqiqətən də çox problemlidir. Efirdən öncə deməli əlaqə saxladığımız müəllimin dediyi bir fikirlə də elə tamamlamaq istəyirəm. Deyir ki, sertifikat almış direktor olaraq fəaliyyət göstərirdim, ancaq Marneuldə yaşayıram və dövlətin mənə verdiyi məvacib mənə yetmirdi. Belə olan şəkildə isə bu baxımdan, yəni direktor olmaq istəyən şəxslərin sayının aşağı olmasını başa düşmək olduqca normaldır. Buradaca elə icmalı tamamlayırıq. Gələn dəfə fərqli mövzuda müzakirəmizdə görüşənə qədər. Sağ olun.